Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Ermənistan Silahlı Qüvvələrinin bölmələri noyabrın 15-ci gecə saatlarından başlayaraq Basarkeçər rayonunun Yuxarı Şorcu yaşayış məntəqəsində yerləşən mövqelərindən Kəlbəcər rayonunun Zəylik və Yerlici yaşayış məntəqələrində yerləşən Azərbaycan ordusunun mövqelərini atəşə tutub. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, mövqelərimiz heç bir səbəb olmadan snayper tüfəngi və qumbara atan da daxil olmaqla müxtəlif çaplı atıcı silahlardan istifadə edən qarşı tərəfin intensiv atəşinə məruz qalıb. Bundan əlavə bu istiqamətdə infrastrukturun bərpası məqsədilə yol işləri aparan traktorumuz və bölmələrimizə təminat daşıyan 2 ədəd KAMAZ markalı avtomobil də noyabrın 15-ci səhər saatlarında Ermənistan hərbi bölmələri tərəfindən atəşə tutulub.